Salam əziz şagirdlər. 9-cu sinif ingilis dili bölmə 2 dərs 3-ün izahına başlayıram. Who is too busy? Kim həddindən artıq məşğuldur? Speaking exercise number 1. Discuss your questions. Sualları müzakirə edin. How can you keep a balance with your parents in doing things? Siz iş görəndə valideynlərinizlə tarazlığı necə qoruya bilirsiniz? Do you know why adults say I am busy so often? What is your opinion? Bilirsiniz mi ki, niyə böyüklər bu sözü tez-tez deyir? Mən məşğulam. Sizin fikriniz nədir? Which member of your family is much busier? Ailənizin hansı üzvü daha çox məşğuldur? Öz fikirlərinizi söylüyorsunuz. Müzakirələr aparırıq. Exercise number 2. Working groups. Read buttons. Teens' opinions and discuss who is too busy, adults or teens. Grup işi, yeni yetmələrin fikirlərini oxuyun və müzakirə edin. Kim həddindən artıq məşğuldur, böyüklər ya yeni yetmələr? Birinci mətnimizi oxuyuruq. Let's read our first text. Many responsibilities, çox məsuliyyətlər. I understand that adults are busy. Mən başa düşürəm ki, böyüklər məşğuldular. For instance, məsələn, both of my parents work. Valideynlərimin hər ikisi işləyir. And they still have a family to support and a home to look after. Və onlar hələ də ailəni dəstəkləyirlər. Həmçinin də evin qayğısına qalırlar. They also have to plan on take care of themselves even after they stop working. Onlar həm də plan qururlar ki, deməli, özləri qayğısına qalmanın planlarını da qururlar. Hətta işi qurtardıqdan sonra da. Traditionally, kids have supported their parents when they get old. But my parents are afraid that modern kids won't do that anymore. Ənənəvə olaraq, uşaqlar öz valideynlərini dəstəkləyirlər, onlara kömək eləyirlər qocalanda. Lakin mən valideynlərim qorxurlar ki, müasir uşaqlar daha bunu etmir. I tell them not to worry. Mən onlara deyirəm ki, narahat olmasınlar. But they say that they don't want to take any chance. Lakin onlar deyirlər ki, bunu şansa buraxmaq istəmirlər. Too much life baggage to carry easily. Həddindən artıq həyat tarazlığını daşımaq asanlıqla belə bir mənaya gəlir. İkinci mətnimizi oxuyuruq. The usual answer, adi cavab. I don't believe that adults are as busy as they claim to be. Mən inanmıram ki, böyüklər iddia etdikləri qədər məşğuldurlar. It seems to me that they can always find the time to do whatever they like. Mən elə gəlir ki, onlar həmişə istədikləri şey etməyə həmişə vaxt tapa bilirlər. They just pretend to be busy when I need them to do something with me. Amma onlar özlərini məşğul kimi göstərirlər. Məsəl üçün, mənim ehtiyacım olanda nə isə etmək istəyirəmsə, onlara müraciət edirəmsə, onlar özlərini məşğul kimi göstərirlər. Then all I hear is, onda deyir, bütün mənim eşliklərim budur. Later, biraz sonra, or not right now, yaxud da ki, indi yox. If I ask why, they just say, I am busy. Eğer mən soruşuramsa, niyə? Onlar məhz bunu deyirlər, mən məşğulam. The answer is not always the same, but the meaning is. Cavab həmişə eyni olmur, lakin məna eynidir. Busy too, məşğulam həm də. Teenagers are busy too, you know. Yeni yetmələr də məşğuldur, bilirsiniz. They have to study a lot of boring subjects at school. Onlar darıxdırıcı çoxlu məktəb fənlərini oxumalıdırlar. And then after school they still have to study something else, like piano or English. Məktəbdən sonra da, məsələn, bunun kimi şeylərdə məşğul olmadılar. Məsələn, piano çala bilərlər, ingilis ilə məşğul olurlar. But the adults never realize how busy their kids are and think that they are the only ones who are really busy. Amma böyüklər heç vaxt dərk eləmirlər ki, uşaqlar da necə məşğuldurlar. Və elə fikirləşirlər ki, ancaq onlar deyir, həqiqətən də məşğuldur. I wish I really did have as much free time to be with my friends as my parents seem to think I have. Mən arzulayıram ki, həqiqətən də mənim çox boş vaxtım olardı dostlarımla.
olmağa və eləcə də hansı ki valideynlərin fikirləşirlər ki, bu məndə var. Life was easier before multitasking become ordinary. Həyat daha asan olardı, çox funksiyalardan əvvəl və adi olardı. Exercise number 3. Read the following recommendation and say what you think. Do you have your own suggestions? Aşağıdakı məsləhətləri oxu və de sən nə fikirləşirsən? Sənin də öz şəxsi təkliflərin varmı? Oxuyuruq. We should follow our daily routine to save our time. Biz gərək vaxtımıza qənaət etmək üçün gündəlik rejimimizə əməl edək, izləyək. We should always think how to take care of ourselves. Biz gərək özümüzün necə qarşısına qalmağımızı həmişə fikirləşək. Parents should be supportive of their children. Valideynlər gərək öz uşaqlarına həmişə dəstək olsunlar. Though parents and teenagers are busy, they should come together and enjoy being together as frequently as possible. Baxmayaraq ki, valideynlər və yeniyetmələr məşğuldurlar, onlar gərək bir araya gəlsinlər və mümkün qədər tez bir yerdə olmaqdan zövq alsınlar, bunun ləzzətini çıxarsınlar. Exercise number 4. Video, what's the first part of the YouTube video title? Teens on talk with parents from 0 to 1 and discuss a question. YouTube'da yeni yetmələrin valideynlərlə danışığı videosuna baxın. Birinci hissə və sualları müzakirə edin. What makes it hard for you to talk to your parents? Valideynlər və demək deyir, bu necə hissi səndə, yəni necə çətinlik yaradır? Nə çətinlik yaradır? Dörd, bir də eyni deməli video baxmağı sizə tövsiyə edir. Deyir ki, what's the second part of the same video from 1 to 2:28 and discuss a question. Deyir ki, ikinci səslərə baxırıq. İkinci dəqiqədən, ikinci 28-ci dəqiqə qədər və sualları müzakirə edir. Qulaq asırıq videoya. They're your parents, and like if you say something bad or if you say the wrong thing, they're gonna like get you in trouble, or you're afraid of their judgment or what they're gonna think. I think one of the things that makes it hard to talk to your parents is that you feel judged. Like they're gonna like judge you and say like, oh, you should have done bad stuff, or you should have done like the good stuff. Sometimes it's hard because you don't know how they're gonna react, and sometimes you're afraid of it. They're not there to know what's going on at school or anything. Or I guess it's just hard because they don't really know what you're going through while you're away from them. So that's why it's kind of hard to talk to them, because they don't understand. And when they try, it just like frustrates you even more because they don't know. Exercise number 5. Match the bold-faced words in the text with their definition. Deməli, qarayla yazılmış sözləri, deməli, bu cümlələrin definisiyona görə uyğunlaşdıraq. Birinci cümlədə, to state that something is true or is a fact. Nəyinsə düzgün və ya fakt olduğunu demək, iddia etmək. Bu claim olacaq. Qarayla yazılmış sözlərə baxırıq. Claim, iddia etmək. İkinci mətnimizdə var o cümlə. Söz. To do more than one thing at a time. Eyni vaxtda daha çox iş görmək. Bu. Üçüncü mətnimizdə, axırıncı cümlədə. Multitasking. Çox funksiyalıq, çox tapşırıq etmək. Sonra something that is your job or duty to deal with. Deyir, bəzən sənin işindir və yaxud da ki, vəzifəndir bununla bağlı. Bu, responsibility, məsuliyyət. Not different or special or unexpected in any way, usual. Deməli, müxtəlif deyil, xüsusi deyil və yaxud da ki, gözlənilməz bir yol deyil. Adidir, traditionally, ənənəvi olaraq. Cavab, traditionally. Beşinci, yox, başı. Dördüncü,
O denir olur. Adi de axı. Adi de usual. O denir. Beşinci. According to tradition. In a traditional way. Ənəniyə görə. Ənənəvi yolla. Bu traditionally. Altıncı. To behave as if something is true when you know that it is not. Deməli, elə aparır ki özünü. Behave. Özünü aparmaq. Sanki. As if. Sanki. Düzdü və sən onu amma sən bilirsən ki belə deyil. Yəni pretend iddia edir amma yəni bilirsən ki o deyil. 7-ci for example. Example baxırıq. For instance. For instance seçirik. Okay. 6-cı tapşırığımıza baxırıq. Choose the right word in brackets. Deməli, mötərizədəki düzgün sözü seçirik. Computers are now widely available at... Deməli... Ordinary school. İndi deyil, adi məktəblərdə də artıq kompüterlər... geniş şəkildə, yəni mövcuddur. Birinci cümləni oxuyuruq. Amanda deməli Amanda will pretend that she hasn't seen as you watch. Deyir, Amanda deyir, güya elə özünə apardı ki, o göl bizi görmədi. Görürsən? İkinci cümlə. Women are often good at multitasking. Çox funksiyalı da qadınlar adətən, yəni bunu bacarırlar, yaxşıdırlar bunda. Sonra Benjamin. Benjamin. Claims to have met the president, but I don't believe him. Deyir, Benjamin iddia edir ki, o prezidentlə görüşmüşdür, lakin mən ona inanmıram. Dördüncü, parents must assume responsibility for their children. Valideynlər uşaqları üçün məsuliyyət daşıyırlar. Beşinci cümləmiz. Traditionally, burada cavab traditionally, the company's main market has been Azerbaycan. Ənənəvi olaraq kampaniyanın əsas şirkəti Azerbaycan olmuşdur. Altıncı da, how about visiting our grandparents in London? For instance, məsələn, Londona valideynlərimizi ziyarət eləsək necə olar? Çalışma 7-yə baxırıq. Read the sentences, read sentences A, D and answer questions from 1 to 3. Deməli, baxırıq. I am going to join the teenagers club. Mən hazırlaşıram ki, yeni yetmələr klubuna daxil olun, qoşulun. I am meeting some friends. Mən dostlarımla, bir neçə dostlarımla görüşəcəm. I am going to watch a comedy film with my family. Mən hazırlaşıram ki, ailəmlə komediyana komediyə baxam. I'm not going to school. Mən məktəbə getmirəm. It is a holiday. Bayramdır. Do these sentences refer to the present or the future? Bu cümlələr indikiyə ya gələcək zamana aiddir. Baxırıq. I'm going to join. Bu gələcəyə aiddir. Planlaşdırılmış. I'm meeting some friends. And I'm going to watch. Bu da gələcəyə aiddir. Sonra ikinci də, is there a definite time and a place for the plans? Yenə planlaşılmış deməli yer, məsəl üçün, deməli, məsəl üçün, I'm meeting some friends, burada bir yer yoxdur. Amma, deməli, yenə planlaşılmış yer yoxdur. Amma I'm going to join the teenagers club. Burada planlaşılmış yer var. What tenses do the sentences use present or future?
indiki də yoxsa gələcəkdə, bayaq dedi ki, I am going to join, bu gələcəkdə, I am meeting some friends, indiki də, I am going to watch, yenə bu gələcəkdə planlaşılmış hərəkətdir, I am not going to school, it is a holiday, bu indiki zamanda. Exercise number 8. Fill in the blanks with the correct forms of the verbs given in brackets. Use the present continuous form or be going to plus verb. Fiilin düzgün formasını yazırıq. Mötərizələrdə indiki sadə zaman və yaxud da ki be going to fiili cümləni seçirik. Baxırıq. Every year thousands of teenagers work as volunteers. Hər il minlərlə yeniyetmələr könüllü kimi işləyirlər. They work with animals, protect the environment or help people in poor areas. Onlar heyvanlarla işləyirlər, ətraf mühiti qoruyurlar və yaxud da ki, kasıb ərazilərdəki insanlara kömək edirlər. In return, they learn important new skills. Qayıdışda onlar vacib yeni bacarıqları öyrənirlər. We spoke to two teenage volunteers. Biz iki yeniyetmə ilə söhbət edirik. Söhbət etdik. Spoke, keçmiş sadə zamanı. Dadı, qaydasız verdi. Deməli, burada olacaq, I am doing volunteer work twice a week with a group called Green Space. Green Space, mən yaşıl fəza adlı bir qrupla həftədə iki dəfə öz könüllü işimi edirəm. They are working in the south side of my city and next year olduğuna görə they are going to change some really ugly places into parks. Onlar şəhərimin cənub tərəfində işləyirlər və gələn il deyir eybəcər çirkli yerləri gözəlliyə çevirməyə hazırlaşırlar. I am planting trees and picking up rubbish, painting walls and doing lots of other things to help them. Mən ağaclar əkirəm, zibilləri yığıram, divarları rəngləyirəm və onlara kömək etmək məqsədilə çox işlər edirəm. I was a bit shy before I started, but now I am meeting really nice people from all over the city and I'm making some new friends. Mən biraz utancaq idim başlanğıcda, lakin indi həqiqətən də çoxlu, şəhərin bütün yerindən olan çoxlu insanlarla rastlaşıram və hətta bir neçə dost qazanmışam, yeni dost qazanmışam. It is good fun, but we are all very tired at the end of the day and then I have to cycle home. Lakin günün sonunda mən çox yorğun oluram və velosipedlə evə gedirəm. Tina Martin, 14, the UK, United Kingdom. Tina Martin, 14 yaş, Birləşmiş Krallıq. Teenager volunteers. When I first came to Run Ridge, I was very surprised. Mən Pine Ridge'e gələndə çox təəccüblənmişdim. The houses in Run Pine Ridge are very old and many of them haven't got electricity or water. Buradakı deyir, evlər çox köhnə idi və onlardan çoxunun nə elektriki vardı, nə də suyu vardı. A lot of people here haven't got jobs, so they are very poor. Çox insanların burada işləri yox idi və beləliklə onlar çox kasıb idilər. We are helping to repair their houses and then we are painting the local school. Biz onlara kömək edirik evlərini təmir etməkdə və yerli məktəbləri rəngləyirik. I think I was a bit selfish before I volunteered to work with school together. Mən fikirləşirəm ki, mən əvvəl biraz egoist idim. Bu təşkilatdan birgə işləməmişdən əvvəl mən egoist idim. I knew there were many poor people in the US, but I never really thought about the problem. Mən bilirdim, Birləşmiş Ştatlarda çoxu kasıb insanlar var, amma bunun problem olması haqqında həqiqətən də heç vaxt fikirləşməmişdim. I'm meeting lots of really nice kids in Pine Ridge and I'm making some important decisions about my life too. Mən çoxlu yaxşı uşaqlarla və eləcə də həyatımın ən vacib qərarlarını edirəm. I think I'm going to study medicine when I'm older and become a doctor. Mən fikirləşirəm ki, mən tibb universitetində oxuyacam və həkim olacam.
Exercise number 9. Put the words in the correct order to make question. Birinci cümlenin cevabı verilip, Are you going away on holiday this year? Sen bu il bayramı, tatili, yani doğma ülkenden kenarda geçireceksen. Birinci cümleni okuyoruz. Who is cooking your dinner this evening? Bu akşam senin naharını kim hazırlıyor? Sonra ikinci cümleye bakırıq. Deməli baxaq. When are you going to the dentist? Diş həkiminə nə vaxt gedirsən? Üçüncü cümleye bakırıq. Deməli, what are you doing this weekend? Bu həftə sonu nə edirsən? Nə edəcəksən? Dördüncü cümleye bakırıq. Dördüncü cümlədə deməli, are you going to any sport this week? Bu həftə sonu idmanla məşğul olacaqsan mı? Beşincidə, what time are you meeting your sister? Sən bacınla nə vaxt görüşəcəksən? Altıncı cümlədə, deməli, altıncı cümlədə, what are you going to do to improve your English? İngiliz dili və mükəmməlləşdirməkdən ötürü, inkişaf elətdirməkdən ötürü nə etməyə hazırlaşırsan? Yedinci. Are you having a party at the weekend? Həftə sonunda parti keçirəcəksən. Səkizincidə. Bəli. Are you going to the gym after the work? Sən gimnastik zalına gedəcəksən işdən sonra. Exercise number 10. Match questions 1-8 with answers A-H looking through exercise 9. Deməli, çalışma 9-dakı cümlələri istifadə eləməklə A-dan H-ə qədər deməli, cümlələri uyğunlaşdırırıq. Baxırıq. Bir aya baxırıq. Nobody, I'm just going to eat some salad and fruit. Heç kim. Mən məhz hazırlaşıram ki, salat yiyəm və meyvə yiyəm. Burada uyğundur. Birinci cümlə. Who is cooking your dinner this evening? Bugün sən yeməyi kim pişirəcək? Deyir heç kim. Sonra, bir də 6 o'clock we are going out for a meal. Saat 6-da biz hazırlaşırıq ki, çöldə yeməyimizi yiyək. Burada ikinci cümləmiz. Bir dəqiqə baxıq. Deyir, dentistə nə vaxt gedəcəksən? When are you going to dentist? Deyir, saat 6-da. Yəni, indi biz yemək yerik. Sonra C-də deyir, I am going to read as much as possible in English. Mən hazırlaşıram ki, ingilisində daha çox, mümkün qədər daha çox oxuyam. Bu, belə bir cümlə var idi burada. Deməli, 3-də C. Üçüncü cümlə aiddir. İngiliz dilini inkişaf yox. Burada 6-da 6-cı cümlə aiddir. Deyir, İngiliz dilini inkişaf elətdirmək üçün sən nə etməyə hazırlaşırsan? What are you doing? Deməli, what are you going to do to improve your English? Bu İngilisində deyir, bacardığım qədər çox oxumağa hazırlaşıram. I'm going to read as much as possible in English. Sonra, D-də deyir, next Tuesday in the morning. Gələn
İkinci gün səhər. Bunun cavabı ikincidir. Deyir, dentistə nə vaxt getməyə hazırlaşırsan? İki buyudur. Amma bayaq cini demişdim. Cidə üçüncü cümlədir. Baxın, bu həftə sonu nə edəcəksən? Bu sonra, yes, do you want to come? İyi de, iyi variantında 7-ci cümləmiz uyğun gəlir. Deməli, yes, do you want to come? Gəlmək istəyirsən. 7-ci cümlədə deyir ki, bu həftə sonu sən parti keçirəcəksən. Deyir, bəli, keçirəcəm. Gəlmək istəyirsən, sən də gəlmək istəyirsən. Do you want to come? Do you want to come? F-də deyir, I'm playing tennis with Jim on Friday. 5-ci gün Jim-lə tennis oynayıram. Deməli, 4-cü cümləmiz uyğun gəlir. Bu həftə sonu deyir, sportla, idmanla məşğul olacaqsan mı? Sonra G-də some friends are coming to stay, so we are taking them up to the mountains. Bəzi dostlar qalmağa gələcəklər. Beləliklə, biz onları dağlara aparacaq. Bu aiddir. Üçüncü cümləyə. No, I am going out for dinner. Yox, mən nahar edəcəm. 8-ci cümlədə. Deyir, işdən sonra gimnastika zalına gecəksən. Cavab, yox, mən nahar edəcəm. Exercise number 11. Find and correct the mistakes. Səhvləri aşkar elə, düzəlt. Və hər birində bir səhv var. Gəlin, baxaq, hansı səhvlərdir? Deməli, birincidə düzəldibdir. I am not liking. Bilirik ki, like, indiki present continuous heç vaxt işləmir. I don't like fish. Birinci cümləmizə baxırıq. I stay with some friends for a few days, so I can look for somewhere to live. Deməli, mən bir neçə gün niyə dostlarımla qalmağa hazırlaşacaq, olacaq. I am going to stay with some friends for a few days, so I look for somewhere to live. Yaşamaq üçün bir yer axtarmalıyam. İkincidə, Esma is not knowing olmaz, çünki no present continuous işlənə bilməz. Olacaq, Esma doesn't know what time the lesson starts, nə vaxt dərslər başlayır. They spend time with their family in German at the moment. At the moment zaman zərfi var, olacaq, they are spending time with their family in German at the moment. Hal-hazırda onlar Germaniyada ailələri ilə vaxt keçirirlər. Sonra once a week yenə zaman zərfi var. Olacaq, we usually go out for a pizza about once a week. Təxminən həftədə bir dəfə biz pizza yeməyə, yəni çöldə yeməyimizi yeyirik. Sonra, I am not understanding. Understanding present continuous işləmir. Olacaq, I understand where Nick is. I don't understand where Nick is. He never arrives late. Başa düşmürəm Nick hardadır. O heç vaxt gec gəlmir. Sonra, bilinir ki, cümlə indiki davamçı zamandadır. Baxın, deyir, or can I watch the football on the other channel? Olacaq, are you watching this program? Or can I watch the football on the other channel? Sən bu proqrama baxırsan, ya mən futbola başqa bir kanalda baxım. Exercise number 12. Complete the dialogue with the words and phrases in the box. Bu ifadələrdən istifadə edib, boş bıraxmam yerlərə qoyacaq. What are you doing this weekend? Bu həftə sonu sən nə edirsən? Burada olacaq. I'm not sure. Mən əmin deyiləm. What are you doing? Sən nə edirsən? I'm going to visit my grandparents in Qəbələ. I haven't seen them for a long time. Mən hazırlaşıram ki, Qəbələdə nənə babama baş çəkim. Onları uzun müddətdir ki, mən görməmişəm. That sounds like a great idea. Bu, gözəl ideyaya bənzəyir. Would you be interested in joining me? Mənimlə, mənə qoşulmaq istərdin mi? Burada gələcək.
Sure, I'd love to go with you. Bəli, mən getmək istərdim səninlə. When are you leaving? Nə vaxt gedirsən? I'm going to leave around 8 on Saturday morning. Mən şənbə günü səhər saat 8-də çıxmağı planlaşdırıram. That would give me plenty of time to get ready. Hə, bu mənə hazırlaşmağa çox vaxt verəcək. Did you know that there is a music festival in Qəbələ? Bilirsən mi, Qəbələdə musiqi festivalı var? Burada. That was part of my plan. Bu mənim planımın bir hissəsidir. Well, then see you on Saturday. Onda görüşənə dək, şənbə günü görüşənə dək. Thanks for asking me to go with you. Təşəkkür edirəm səninlə getməyi mənə xahiş etdiyinə görə. It's my pleasure. Məmnunam. Dəyməz. Baxırıq exercise number 13. Talk about your future plans using the following information. Aşağıdakı məlumatları istifadə etməklə gələcək planların haqqında danış. Places, people you plan to visit. Yer, insanlar hansı ki baş çəkməyi planlaşdırırsan. A film you want to see. Görmək istədiyin film. Something delicious you want to eat. Səni yemək istədiyin nəsə ləzzətli bir yemək. When, nə vaxt? Tonight, bu axşam. This weekend, bu həftə sonu. Next week, gələn həftə. Next month, gələn ay. Later this year, bu ilin sonu. Next year, gələn il. Visit a friend, dosta baş çəkmək. Your partner, sənin dostun, şərikin. Work in pairs and take turns and ask and answer questions about your plans. Add notes to the table above. Cütlərlə işləyin. Bu sualları soruşun, cavab verin. Planlarınız haqqında sonra yuxarıdakı cədvələ əsasən qeydlərinizi əlavə edin. Exercise number 15. Imagine you are applying for volunteer work in a company. Təsəvvür edin ki, sən bir şirkətdə könüllü iş üçün deməli, könüllü iş üçün müraciət edirsən. Follow the step below and prepare your own CV. Aşağıdakı stepləri izlə və öz şəxsi CV-vi hazırla. Fact file. Curriculum vitae means course of life in Latin and that is just what it is. Deməli, tərcüməyi hal, həyat deməli, həyat bilgisi adlanır Latin dilində və bu məhz bu mənanı verir. Deməli, CV is a brief account of a person's education, qualification and previous occupations, typically sent with a job application. Və CV odur ki, insanın təhsili, ixtisası, əvvəlki iş yerləri haqqında qısa, müxtəsər bir hesabdır və iş müraciəti üçün tipik olaraq göndərilir. Baxırıq, create the format for your CV. Hazırlayırsan formatı CV üçün. List your name, address, telephone, number and mail at the top of the page. Səhifənin başında adını, ünvanını, telefon nömrəni, e-mailini siyahıya alırsan. Write a personal profile. Şəxsi profili yazırsan. Create a section for your education and qualification. Deməli, təhsil və ixtisas bölməni yarat. Create a section for your work experience. İş təcrübəni haqqında bölməni yarat. Create a section for your skills and achievements. Qabiliyyətlərin və nailiyyətlərin bölməsini yarat. Create a section for your interests. Maraqların bölməsini yarat. Create a section for your for other information. Başqa məlumatların üçün bölmə seksiyasını yarat. Create a section for reference. İstinadlar bölməsini yarad. Bu qədər dərsimiz sona bitdi. Gələn dərslərdə görüşənə dək. Allah'a emanet olun uşaqlar.